Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ulu Tanrı'nın adıyla. Beyin mühendisliğine karşı Türkçe eski kitaplar programının 380. bölümün Allah'ın adı ve yadıyla başlayıram. Allah'a şükür olsun ki bu 379 illəsə ömür verdi və biz bir çox kitabla, əl yazma kitabla tarixdə, geçmişdə, tarix deməyək, geçmişdə, keçən yüzlər ilin içində və bunların bir neçəsi keçən 250 ilin içində olandı. Amma mənim cızdığım xətt budur ki, 250 ilin içində yazılan kitabları oxumayacağıq. 250 ildən daha dərinliklərə gedən zamanlarda yazılan kitabları oxuyacağıq. Buradan 700-dən bəlkə biraz az, biraz çox kitabla tanış olmuşuq. Və bu günlərə də gedək ki, atalarımız, babalarımız tarixdə bizə miras buraxdığı kitablardan hangisi ilə tanış olacağıq. Geçənki günlərdə bir kitabla tanış olduq. Adı Fususul Hikəm idi. Və fikir edirdik ki, onu cildi-cild qoymuşdular. Və əslində o kitab 3 cild idi. Amma biz fikir edirik ki, onlar 3 cild idilər. Birinci cild, ikinci cild, üçüncü. Amma sonra gördük ki, bir cildidən, yəni birinci cildidən 3 əl yazma, 3 fərqli tarixdə ki, bunların %99 hər üçündə yazarın özü, şarihin özü, Fususul Hikəmi şərh eləyənin özü qələmləmiş, yazmış. Bunu orada isbat elədik. Və beləliklə birinci cild aynı fərqli əl yazma bu gəldi ortaya. Qəribnamə divanına bir baxarıq bu günləri və əgər ömür olursa və fürsət olursa, burada bir kitab adı var, Bahname-i Padişahi Tibb. Belə bir kitab adı görürəm. Bunu da indirmişik. Bunu da bir baxarıq, görürük ki, bunlar nədirlər? Ən başda gedək Qəribnamə divanına, Divani Qəribnamə deyə bir kitabdır, Qəribnamə divanı. Əvvəl həmişə gedək görək ki, bu kitab kitabxanada kağız olaraq necə saxlanır? Baxırıq kitabın rənginə, bir yaşıl parçanın üzərinə qoyublar, əks salıblar. Kitab təqribən Şirazədən dağılıbdır, hər yerdən təqribən köhnəlib, bəlkə də çürüyüb hətta. Bunu çox aydın və aşkarcasına görə bilirik. Kitabın cildi belə gəlir nəzərə ki, kağızdan görünür, amma bunu sonra bəlkə təşxis verə bildik, təşxis verə bilmədik. Kitabın ortasını açırıq, biraz burada olmağı görürük. Kitabın şirazəsinin cırıqlanmasını burada da görürük. Cildə yapışan ağ kağız ki, yapışıbdır kitabları saxlaya orada şirazəni və kitabların səhifələrin cildə yapışdıra saxlaya, onu görürük ki, üstündə bir ulduz kimi bir şey çəkiblər. İkinci səhifədə görürük, yazıbdır ki, Oraq 192 vərəqdir, yəni bunun 400-ə yaxın səhifəsi var. Və hər səhifədə 15 sətirdir. Bir də kitabın en boyunu yazıblar, ehtimalən boyu 272 mm-dir, yəni 27 cm biraz çoxdur və eni də 18 cm-dən biraz çoxdur, 19 cm-ə yaxındır. Bu da Süleymaniyyə kitabxanasında İstanbulda Fatih məhəlləsində saxlanır. Divan-ı Qəribnamə deyə ayrı-ayrı yazılıbdır. Bu Qəribnamə özü də kitabın birinci yazı bölümündə görünür və burada biz Üsküdarda Əbdülqadir Əmir Xacı Kəmankeş Üsküdarinin vəqfnaməsini görürük və möhrünü daha belə orada görürük. Sonra kitab başlayır və kitab Bismillahirrahmanirrahim ilə başlayır. Bir səfə ağ, bir səfə feylən sarı rəngdə, biraz da
çifir görürük. Azcadan da su aşağı tərəfdən kitabın üstünə dağılıb deyə onu da görürük. Şeir ilə bir əvvəldə Səlamü Sələvatudan sonra bir şeir ilə başlayır və birinci səfhədə ərəbcə cümlələrə səs qoyub, eyraq qoyubdur, amma ikinci səhifədə görürük ki, türkcələrində üzündə hər hərfin o səsin də əlavə eləyibdir. Beləliklə biz türkcənin neçə yüz il bunda öncə o torpaqda, o tarixdə hangi elmi və ədəbi səviyyədə yazılmışlar və danışılmışlar, onların səsləri ilə tanıyacaq. Yəni standart eləyibdir və qalarğı eləyibdir səsləri. Bu gün ehtiyacı yoxdur ki, biz məsələn bir səs yazanda lüğətə səs yazaq, deyək ki, bu indi bu cürdür ya onda bu cür idi. O elə müraciə edirik, deyirik onda bu cür yazırdılar və bizim şeyimizin üzünə getmir. Yəni hədsiyyatla, zənninlə, gümanla demirik ki, bu belə oxunardı, belə səsi var idi. Bəlkə bu səsləri bizə yazıblar, saxlayıblar. Kitabın bir səfəsi dedim ağ idi, bir səfəsi sarı, elə bir səfə ağ və bir səfə, yəni bir vərəq ağ, bir vərəq qırmızı olur. İndi buradan üçüncü vərəqı görürük. Bəzi cümlələr ərəbcə olanlar özəlliklə ayrı rəhdə yazılıbdır. Qırmızı ya qırmızıya yaxın bir rəng ilə yazılıbdır. Bunu ayat-ı Qur'andır, yoxsa hədisdir. Bunları şeirin içində işlədibdir. Onları da görürük. Sonra əlbəttə iki dənə qırmızı vərəqlə üst və işuq dedik. Bunları hədislər, ayələr bunları da qırmızı yazıbdır. Amma səslərini də qoyubdur. Türkcənin də tamam tək-tək kəlimələrin, tək-tək hərflərinin səsin üstlərində qoyubdur. Kitabın ortasında biraz iradlar görünür. Kitabın ortası əslində açılıbdır. Məsələn, bu səfəki 13-cü, PDF-də 13-cü səhifədə, çünki iki vəraq, iki səfhəni burada görürük. Bir vərağı əslində görürük, yəni o taylı, bu taylı. Onun ortası kamilən o sapla, iplə ki, toxumuşdular kağızları bir-birlərinə, oradan qopubdur. Hətta bunu bir seri kağızla, ehtimalən sirişomla yapışdırmışmışlar, bir yapışqanla, amma o da qopubdur. Və ortasında indi nədənsə bir suyun gəlməsini də görürük ki, kitabın ortasına su da keçibdir. Yəni Şiraziyə, toxunan yerə. Bu tikilmə ya çaba ki, aparıblar, eləyə bilərlər, kitabı qoymayalar cırıla ya cırıqlar çoxalmaya, onu biz bir çox səfədə görürük ki, kağızla ya yapışqanla tikə-tikə ya böyük qoyublar, yapışdırıblar. Bundan əlavə o şey ki, təvəccühümü özünə çəkdi və məni maraqlı oldu. Budur ki, kitabın əksin kiçik salıblar PDF eləyəndə. Bu da səbəb olub ki, o hər bir vərağın bilirik ki, iki üzü var. Bir bu üzü var və bir bu üzü var. Bu bir vəraqdır, bir-birinə yapışıqdır. Deyək ki, bu yazıdır və bu da arxasıdır. İndi bu birinci üzüdür. Vəraq vururuq bu ikinci üzündə. O birisi vəraq əgər cırılsa nə cür təşxis verəcəyik? Bunun əşğasında, yap əşğasında bir kəlmə yazır ki, o birisi vəraq ki, bundan ayrıdır. Əgər cırılsa onun üstündə gərək olsun. Oradan təşxis verək ki, bu onun davamıdır. O yazılıbdır, amma burada bəzi əkslərdə görsəndiyinə görə kitabı kiçik saldıqlarında o axirdə o əks, o kəlmə çox kamil düşməyib, amma oxumaq olur ki, məsələn, sonki səfədə nə ilə başlayır? Məsələn, burada kimi cahil, bu birisində cəngi edər ya edəriz, belə bir şey yazılıbdır. Hər halda o çox bənzər. Andən üçün bən. Dəqiqən bu aynı şəkildə gedir. Bu da bizə əgər kitab cırılsa, məsələn, biz bir kitab oxuyurduq İran Milli Məclisində, İran İslam Məclisində və Pəhləvi Məclisi dövründə bu kitabın məsələn səfələrini çıxartmışdılar. Biz bunu hardan bildik? Vəraqların, yəni bir vəraq iki üzlü olur, iki səfə olur. Onu çıxartmışlar. Neçə yerdə onu hardan bildik? Gördük ki, kəlmə burada yazılıbdır ki, sonki vəraq bununla başlanacaq, onunla başlanmadığı üçün bildik ki, bu kitabın bəzi yerlərin əmələn çıxardıblar və sansur eləyiblər.
Burada da bu şeir, bundan belə ki bu şeiridir, amma onu yazdığı üçün əgər bu kitaba biri əl aparsa, ya əgər təsadüfdə aradan getmiş olsa, biz onu görəcəyik. Burada bir 31-ci səhifədə görürük ki, kitab həm Şirazədən cırılıbdır, həm də səfədən beləsi cırılıbdır. Adam gəlib yapışqanla kağızı yapışdırıb kitab cırılıb oradan düşməsin deyə. O da səbəb olubdur ki, kitabın orasında o şeir oxumur. Yəni 3 beytin əvvəl misrələri hərəsindən bir neçə kəlmə üstü örtülübdür və oxunmur. Çox gözəl bir əlyazmadır. Yəni deyim ki, bunu yazan professional və herfəsi yazmaq deyilmiş. Amma xətti gözəldir, oxumaq olur. Yəni onların xəttləri təbii ki, daha aydın görsənir. Amma bu o aydınlıqda görsənməyən belə oxumağa bir imkan yaradır. Qırmızı yazılar biraz daha fərqlidir. Burada məsələn bir dənə səhifə görürük, çox cəlibdir. Bir vərəq görürük. Bir üzündə kamil bir şeir var, arxa üzündə fəqət 2 beyt var, yəni 4 misrə yazıblar. Və əlbəttə sonralar bu kitaba gəliblər qırağında, ya güşədə bizim ərəb və müsəlman məmləkətlərdə raic olan 3 və 7, yəni ədədi yazıblar və sonralar Osmanlıdan sonra bu kitaba aşağıda şeirin qırağında sol tərəfində, yəni şeyində orada da bir latincə ədədlə səhifələri yazıblar. Kitabın ortasına ərz elədiyim kimi su gəlibdir. Amma kitabın özünə xəsarət dəyməyib, amma cırılmağı cırılıb. Yəni kitab həm ortadan, həm də bəzən oradan buradan cırılıbdır. Bəzi yerdə möhür vurublar, bəzi yerdə yemək tökülübdür kitabın üstünə. Bunları görə bilirik. Şeirlərin mən adlarını bilmədiyim üçün görmürəm. Bu kitab mənə belə gəlir. Yəni birinci baxışda, hələ filan kitabı oxumağa başlamamışıq. Belə gəlir ki, bu kitabın şairin öz yazısıdır, əl yazısıdır. Bunu hardan deyirəm? Bir əl yazının herfei və professional olmadığı üçün. Yəni bu adamın işi xət yazmaq deyilmiş ki, xətti məsələn Osmanlıda bir standart əl yazma xətti var. O hər kəs ki o dövrdə bu işlə məşğuldur, özəlliklə dövlət işlərində ola və kitab yaza, onlar o standartda yazmalıdırlar, hərfləri və kəlmələri bir-birinə bağlamalıdırlar, sadə oxunsun və rahat oxunsun. Amma əl yazmalar olar ki, professional deyirlər. Məsələn, mən şeir yazıram, öz əlimlə yazıram. Bu mənim öz əl yazımdır və dünyada təkrar olmur. Bu birinci dəlildir. İkinci dəlil budur. Yəni bu adamın da o cürdür. Yəni öz əl yazısına bənzir. İkinci bu ki, burada şeirləri bir-birindən ayırmayıbdır. Dedik, əgər bir nüsxəçi yazsa, bir xəttat yazsa bir kitabı, o gəlir şeirlərin başında ad qoyur onlara. Ya bir kəlmə yazır, məsələn, bəzisində yazır eyzən ləhu, yəni onun şeiri ad qoymur. Fəqət deyir ki, onun şeiri, onun şeiri, onun şeiri, yenə onun şeiri, yenə onun şeiri. Beləsi deyir. Ya da ki, bir qırmızı, ya bir ayrı rənglə şeirin başında farsça bir şey yazır. Bu desin, yəni bu yazarın deyil, nəssahın ya xəttatın işidir. Onun da olmadığı, fars olmadığı üçün və şeirlərə ad qoyulmadığı üçün biz deyə bilərik ki, bunu bu adam özü yazıbdır. Və hər şeiri də qutarandan sonra o bir şeir gələndə elə bu şeirin altından başlayıbdır, yazıbdır səfələrdə. Kağız çox baha olduğu üçün bəlkə beləsi gedibdir. Amma bir şey, bu adamın dinçi olduğunu və dindarlığında çox ciddi bir dindar olduğunu da görə bilirik. Niyə ki, görürük bu əksər şeirlərində ən azı bir ayə ya bir hədis qırmızı rənglə yazıbdır və bəzi şeirlərində 2, 3, 4, 5 beyt ərəbcə və hədis ya şey olaraq, Quran ayəsi olaraq yazıbdır. Hətta burada əlbəttə bir şey görəcəm. Məsələn, burada nə əcəba ki, bir türkcə 2 beyt yazıbdır şeirin əvvəlində, türkcə və
qırmızıca yazıbdı. Bu da mənə cəlib gəldi. Çünki birinci dəfə gördüm ki, bu türkcəni qırmızı ilə yazıbdı və şeirdə onu ayırdı, eləyibdi. Əlbəttə buradan sonra zahirən o gəlir. Yəni bundan sonra mən görürəm ki, bir çox yerdə bundan bu üzə o ən önəmli cümləni ehtimal verirəm. Məsələn, orada tarixi yazmışdı. Mən ona bir qeysdən baxsam, داستان هفتم از بان هفتم از باب هفتم حکایت در شرح حبوط روح جتسون حق تعالی آدمی جتسون حق تعالی آدمی را به انواع istina'i müşərrəf və mükerrəm cərdanid. Burada əlbəttə görürük ki, farsca oldu. Yəni birazı iki şeir farsca oldu. Əgər qeydərik bunları görsək, baxaraq görürük ki, bu şeir əcəba fars dilində də məsələn bu şeirlərdə yazıb yox. Amma burada iki beyti gördük ki, təqribən yenə də burada eyni halda görürük. Bəs bu da fars dili olduğu üçün, türk dili olmadığı üçün yenə qırmızı ilə yazıb ki, bunu şeirdən ayırsın. Pəs buradan bunu görürük ki, ərəbcə və yəni türküdən qeyri dildə bir beyt yazanda ya bir misrə yazanda onu qırmızıca yazır ki, bəlli eləsin bu ehtimalən mənim deyil, yəni şairin deyil. Bu şair bir ayrı yerdən bunu əmanət götürərək hədisdir, Quran ayəsidir, yoxsa bir ayrı adamın şeiridir, onu götürür və işlədir. Əlbəttə burada aşiq və məşuq əcibdə iş bu nar şazədi sərdər buldur az. Ehtimalən bura türkcədir. Yəni burada görürəm ki, türkcə şeir də ola bilir. Baxarıq, görərik ki, nə var, nə yox. Şeir amma çox bir şeylə yazılıb. Yəni bir nəzmlə yazılıb əslində. Bir şeirin səfhə üzündə indi bunu nə cür deyək? Tasarlanması, tərrahisi özü gözəldir. Bu da o şeylərdəndir ki, gözə çalır. Burada 4 səhifə bir şeirdə kamil qırmızıca yazılıbdır. Onu da Ənə Mədinətül Elmi gördük. Əliyyun Babəha. Kitabın son səhifələrinə yetişmişik və bu tardır. Əvvəl görək ki, bu kitab son səhifələrdə əcəba bir şeyler yazıbdı kitabın hakkında. Kitabın adı neydi? Garibname Divanı ya Divan-ı Garibname ad. Divani Garib bir de name ayrı-ayrı. İndi bu axir bir səfədə, 2 səfə var axırda. Bunu oxuyaq, görək nə deyir. Ey Xudavenda sənün fəzla dilim, sən axir həm həkim و həm əlim, rəhmətünlə yarılana qullarını, yarlığa qullarını, sən əsər kəndü yoksullarını, hər ki dilərsə bu sözü ey cəlil, rəhmətin olsun ana hər dəm dəlil. Hər ki dinlərsə bu sözü ey cəlil, rəhmətin olsun ana hər dəm dəlil. Dinlərsə kafla yazdığı üçün bəzən diklərsə, dinlərsə gərək oxunsun, diklərsə oxunur. Təmmətil kitab. Burada bir şey yazıb ayrı xəttinə, yəni bu xəttinə yazılmayıbdır. Buna bir tarix qoyublar. Görək ki, bu xətt nədir? Hicrət-i Nəbi əleyhissalam səni isna və nəməni mi'əy əl-cər səmanə mi'ə olacaqdır. İsna və səb'inə və səmanə mi'ə. Ehtimalən. Aha, burada yazıb özü. Yəni, midatla demək, qələmlə 8-7-2-ni yazıbdır. İsna, səb'in, yəni 72 və səmanə mi'ə, səman da olur 800. Yazı tarixi. Bunu feilən biz yazı tarixi olaraq qəbul eləyək. O birisi səfədən baxaraq görürük ki, yazı ya şeirin tarixi yazsaq
Səneyi isna. Əlbəttə bu iki dedim oxuya bilmirəm. Çünki bunu bir ayrı cür yazıblar. Nöqtəsiz və hamısını təqribən düz yazıblar. Yəni dəndanə yox, bir ucalıq, əşalıq zət yox. Elə nəzərə gəlir ki, məsələn, qələmi üstə qoyub əyri beləsi düz çəkib hamısını da yapışdırıb bir-birinə bəlli olmuş nədir? Amma beləsi bir hədis elədim. Aşağıda o yazını görəndə biraz da sevindim. İsna və səb'inə. Fəqət burada eyni görünürdü. O eynidən təşxis verdim, bunu deyim. Və səman da hala bunları adam görməsə bilməyəcəkdir ki, nə cür olur. Ona görə bunu da üstünə yazaq. 872 hicri özü dedi. Amma bu birisi son səhifədə də bir şeylər yazıbdır. Təmmət əl-kitab olacaqmış, əl-kitab yazıbdır. Təmmətül kitab əd-divan qəribnamə əst. Bəllidir ki, adam türkçədə bilmir və özürsən, farsça da bilmir, ərəbcə də bilmir. Onun üçün fəqət istəyibdir ki, izhar-ı fəzl eləsin. Təmmət əl-kitab əd-divan qəribnamə əst. Əla yədil əbd əl-zəif əl-mühtac İla rəhmətillah Teala Musa. Aha, Musa İbni. Tamam, bu yazarın öz adıdır. Çünki demir ki, mən kitabı təhrir elədim, nəssax elədim filan. Burada bəllidir ki, özüdür. Yazarın adı, yazar və şairin adı. Bunu da deyək ki, Musa İbni 4 dana ağac əhsi qoyubdur. Deyək, məsələn, qoy görün, bunu bəlkə oxumaq olar, bilmirəm. Bəlkə bu bir bu dillərin içində, dillər deyəndə, məsələn, müxtəlif şaxələr var türk dilində, ya hər dildə əlbəttə ki, müxtəlif sahələr vardır, onların özünün dili var. Riyaziyyatın bir dili var, şiminin bir dili var, fizikin bir dili var, şeirin bir dili var, düz yazının ya ədəbiyyatda bunun düz bir yazı var, ruznamənin yazmağın bir dili var, televizyona yazmağın bir dili var, radioya yazmağın bir dili var, sinamiyə yazmağın bir ayrı dili var. Bu dillərdən biri də ola bilər ki, adam məsələn özəl bir tərrahlıq edib bir əlifba. 4 dana çubuq çəkibdir və onlara qanat qoyubdur. Mən sayım görürüm ki, bunlarda fərq var. Burada 3, o da 3, 6, 7 dana bunun qanatı var. 2, 4, 6, 6 dana bunun var idi. 2, 4, 6 fərqli qoyubdur. Hə, %100 bu bir, mən bunun əksini salım, boyum oxusun bu neşək. Bəlkə buradan bizə bir məlumat çıxar. Çünki %100 bu fərqlidir. Bu bir növ, məsələn, qədim türk dili kimi bir türk dildir. Amma necə olacaqdır, onu mən, ya necə oxunacaqdır, onu mən bilmirəm. Onun üçün bunu fəqət gedək buradan, bunu verək, görək ki, əcəba bunu oxuya bilir ya yox. Yəni, calibdir. Mən bunu nə cür görsədim sizlərə, tozih verim ki, belə bir şeydir. O calib olar, əgər elə biləm buna sizi görsədəm, sizlərə göstərəm ki, nə cür. Əlbəttə, onlar ki, YouTube-dan canlı baxacaqlar, ya sonra baxacaqlar, onlar təbiətən görəcəklər ki, mən nə göstərirəm, amma burada gedək bu cimnaya açaq və cimnaya bu təsviri verək. Görək ki, bunu bizə oxuya bilir, yoxsa yox. Yazar özün Musa İbni boşluq koyarak orada 4 ədəd ya 4 dənə yazaq da türkçə dana 4 dənə
çubuk və onlara fərqli qanatlar çəkmiş. Mənə belə gəlir ki, bu bir təhər əlifba olmalıdır. Siz bunu oxuya bilirmisiniz? Görək ki, bunu görüb oxuya biləcək ya yox. Bu burada məşğul olsun. Aha, gəldi əlbəttə. Bu maraqlı bir tapıntıdır. Görünür ki, sizin bilginiz bu əlyazmalar haqqında çox dərindir. Göndərdiyiniz şəkildə yazarın adından sonra gələn o 4 simvol, çubuqlar və qanatlar haqqında dəqiq bir söz demək çətin olsa da, onları belə təhlil etmək olar. Simvolun bir əlifba və ya rəmzi. Sizin dediyiniz kimi, bu bir növ şəxsi əlifba və ya rəmzi yazı olması çox gümanlıdır. Osmanlı və klasik ədəbiyyatda katiblər və ya şairlər bəzən öz adlarını və ya önəmli kəlmələri bu cür simorq yazıbdır. İndi bu nə deməkdir? Qanatlarına, simorq qanatlarına bənzər şəkillərlə və ya əbcəd hesabı ilə rəmzili şəkildə yazardılar. Mən bunu oxumağa çalışmağın bir çalışma indi gətirirəm. Təmmət və bitiş simvolları. Şəkildə təmmətil kitab, Əd-Divan, Qəribnamə, Əs cümləsi görünür. Yazının sonunda, yəni İbni Qəfərə kəlməsindən sonra gələn o 4 şəkil bu böyük ehtimalla katibin özünə məxsus bir nişani, siqnom və ya dua mahiyyətli bir rəmzidir. Dua deyil, addır bu. Bu şəkillər quruluşu belə olması mümkündür. Xəlil kəlməsinin hərfləri X, lam, Y, lam, abstract və şəkillənmə forması olsun. Deyir, ola bilər ki, Xəlil sözünün forması olsun bu. Bu bir şeydir, bizə qanatlar, huruflik, hurufilik və ya bəzi irfani cərəyanlarda hərflərin qanatlı çəkilməsi onların ruhani mahiyyətinə işarə edər. Oxunuş ehtimalı. Əgər bunları bir əlifba kimi qəbul etsək, məncə o cürdür, hələlik bu 4 şəkli müstəqil hərf kimi oxumaq üçün bir açar yoxdur. Lakin onların yanında yazılan Xəlil kəlməsi bu rəmzilərin açılışı ola bilər. Yəni, yazar Xəlil adını həm vazih şəkildə, həm də o xüsusi simvollarla təsvir etmiş ola bilər. Siz bu konuda özünüzün paleografi və ya Osmanlı dili təcrübənizə dayanaraq başqa səhifələrdə bu cür rəmzlərə rast gəlmişsinizmi? Əgər başqa nümunələr olsa, bu yeni əlifbanın məntiqini çözmək daha rahat olar. Mən də bunu düşünürəm ki, bu bir əlifbadır, gedək ora. Mən belə düşünürəm ki, bu bir əlifbadır. Mən bunu burada əksini çəkim. Bu çox mənə cəlib gəldiyi üçün kitabın gəlsin. Mən bunu əvvəl hamısını şeylə çəkim. Bu 1, bu 2, bu 3, bu 4. Çubuqları çəkim. Sonra bu çubuqları bunun əvvəlki çubuqda 1, 2, 3, 4, 5, 6, 7, 2, 4, 7. Bunun 7 dənə 2, 3, 4, 5, 6, 7. Və burada da 2 dənə var burada. Neçimcisindən başlayır? Burada ikincisinin ortasından başlayır. 2 ilə 3-ün ortasında başlayır. Və o birisi də 4-cüdən başlayır. Bu beləsi olur. O birisi də burada 4 dənədir bu tərəfdən. Aşağıdan
Biraz var. 1, 2, 3, 4. 4-dən bir dənə buradan belə çıxır və bir dənə də burada 3-ün arasından çıxır. Bəlkə musiqi şeyi də ola bilər. Bir növ mənə indi belə bir şey də gəldi zehnimə. Bu 1, bu 2, bu 3. Adca fərqlərlə və dördüncüsü də 1, 2, 3, 4 bu tərəfdə. 1, 2, 3, 4. Üstdə bu dördüncüsü ilə buradan yapışırlar bir-birlərinə və bu da ikincisindən yapışır bir-birlərinə. Tamam, mən bu nəqqaşını beləsi çəkirəm, burada göstərirəm sizlərə. Bu birinci hərfidir. Bir tərəfdə 7 dana şey vardı. Üçüncü və dördüncüdən ikinci tərəfində bir şey görürük. Ehtimalən bu hərflərin sayı ola bilər. 7-ci hərf, məsələn, burada 2 dana hərf götürəcəyik, məsələn. Ya, bunu hələ adam şey eləməyib, amma tapmaq olar ehtimal verirəm. Məsələn, bunun 4 dana var, bu tərəfdə 2 dana, bunun 3 dana var, bunun 3 dana və bunun bir tərəfində 4, bir tərəfində 2 dana. Ehtimalən bu bir növ əlifbadır. İndi bunu cəm eləsək neçə dənə olar? 7, bu olar 9, 10, 11, 12, 13, 15, 18, 21, 25, 27 hərf oldu. 27 hərf oldu məncə. Əgər bu 4 dana hərfi də o birisi hərflər, əlbəttə o birisi hərflər olmaz, çünki bu ağaçdır. 27 hərf. Ərəb dilində 28 hərf var. Bunların bəlkə bir neçəsi bir-birinə bənzir. Məsələn, R ilə Z, sin ilə şin. Ola bilər ki, onları orada o şey oxuyanda, Zimnay oxuyanda bizə də ki, orada bir xəlil söz var. Mən burada səfədə xəlil görmürəm. Təmmət əktab-ı əddivan qəribnamə əst əla ید əbd zəif əl-muhtac ilə rəhmətullah Teala Musa ibni bu qəfərə ləhum və lə cəmi'il müminin. Hətta zəmiri də yenə iştibah gəlir. Dedim ki, adam ərəb bilmir. Bilmədiyi üçün qələt yazıbdır. Ləhum cəm olar, yəni orada 2 nəfərin adı olsun, amma o İbni deyəndə 1 nəfərin adını yazıbdır. Və cəmi'il müminin vəl-müminat vəl-müslimin vəl-müslimat bir rəhmət ki, ya ərhəmər-rahimin, amin, ya rəbbəl-aləmin. Təmməti də qoyub burada. Burada bir dənə xəlil qıraqda yazılıbdır. Yəni, o şey düz deyibdir, Cimnay düz deyibdir. Burada oradan eşikdə bir xəlil yazılıbdır. X neçinci hərfidir? Əgər bunları mən indi, bunu mən bilmirəm, indi eləyim yoxsa. Əlif, ərəb, əlif, basın, bir-birinin altında yazar. Ərəb əlifbasının ərəb əlifbasının hər biri belə siliyək. Hər birisinin qarşısında birdən 28-ə dək nömrə qoyaraq yazar mısın? Görək ki, beləsi olsa bəlkə eləyə bilək, bunu kəşf eləyək. Ərəb əlifbası əlif 1-dir. İndi biz burada, orada bir xəlil sözünü gördük da. O xəlili də burada yazaq qıraqda. Deyək ki, bu xəlil var. Əvvəl 7 dənə hərfi geçsək. 1, 2, 3, 4, 5, 6, 7. X-dir. X hərfi bu tərəfdə. İndi burada
əcəba 2 nəyə bu necə gedəcəkdir? Bunlar səsləri ola bilərmi? Yəni bu qıraqdakı ə, e, ö, a, i, u ola bilərmi? Yoxsa nə cür ola bilər? Bu x oradan gəldi. Bir dənə 2 nə mənədir burada? 2 b-dir. Olmaz. Amma Xəlilin 2 ilə yarım. Bir əlifdir, B tapmaq olar. Qoy o birisini baxaq. O birisi üçüncüsündə, ikincisi nədir? 4 dana var. 4 dana S-dir. Bu da 3 nöqtəli S-dir. Bu tərəf. Bu birisi 3 dənədir. Bu da T-dir. İki nöqtəli T. Və bu birisi T-dir yenə də. Yəni S-dir, 4-dür yəni. Bu olmadı. Yəni xəstəs nə demək olar? Xəftəf. İndi bu 9 olsa nə olar? İndi bunu deyək ki 9 zal olur. 6 nə olur? H. 3 6 yenə də H. 4 6 olmadı. Yox. Tapa bilmədim, amma axtarıb bunu tapmaq olar. Bu bir dənə rəmzidir. Bu bir dənə adamın özü kəşf elədiyi, şayət də hurufiyyədən gəlmiş o şey dediyi qədər bir şey olsun. Şayət də bunlar məsələn cəm olacaqlar. Məsələn bunu 7 minhayı 2 eləsək olar 5 məsələn. C olar, cim. Səs bunu hesablasaq 1-2 ilə şeyin arasında qalsın. Bunun üstünə getməyək bu, amma məncə mühüm bir şeydir və bizi bəzi bir şeylərə oxumağa apara bilər. Tarixi Təhrir 872 bu qıraqda yazılıbdır. Ki biz üstə dedik 872 bu qıraqda yazılıb, sonralar yazılıbdır. Ayrı bir əlifba ilə sahibi haqqı sirri və maliki filan. Bu da 264 deyə bir şey yazıbdır. Nə deməkdir? Bunları da bilmədik. Qeydək ki, bu kitabın əvvəlindən görək ki, bizə nələr gəlir. Yap əvvəldə dedik ki, bir yazı vardı və bu həqir və fəqir pürtəqsir Əs-Seyyid Əl-Hac Abdülqadir Əl-Məruf bi Əmir Xacı Kəmançeşi Əl-Üsküdari bu kitabı müstətabi milkimdən ixrac edib Üsküdaridə vaqi valideyi Ətiq Cami-i Şərifinə şur şərti ilə vəqf eylədim ki, tələbi-i ulumidən hər kimə iqtiza edərsə, rəhni qoya və yaxud kəfil meyli ilə, kəfil meyli ilə, milli kimi görsənir, meyli olacaqdır. Kəfilin meyli ilə, yəni bir nəfər öz istəyərə gələ deyə ki, mən bunu kəfalət olurum, kitabı verin, aparsın, oxusun, gətirsin. Bir ustad ola bilər, bir böyük adam ola bilər, bir bazarçı ola bilər, filan. Kəfil meyli ilə verilib, ta hacəti tamam olunca hifz edib, nişan üçün kağızın bükməyə, nişan üçün yəni deyir ki, bu şərt ilə, əslində bu şərt idi, nişan üçün. Və ünvanı misal farsça deyirlər. Yəni, örnək olaraq bunları deyim ki, nişan üçün kağızın bükməyə, cildin sökməyə, uşaq əlinə verməyə və təbdil və təğyir etməyə, kitabda bir şey izafə eləməyə, əskiyə eləməyə. Əgər şərtilərdən birisində xilafi zuhur edərsə, görünsə, yəni burada zuhur edərsə, yəni əgər bilinsə ki, bu adam kitaba bir işgal gətiribdir, ona bir zərər, sədmə vurubdur və təbdil edərsə təzmin oluna. Fəmən bəddələ bə'də ma səmi'əhu fəinnəmə isməhu ələl-ləzinə yubəddilunəhu nəzm-i kərimi fəhvasincə əsəm olmayələr. Kitabın şeirinə getirik, şeir bölümünə. Yəni, buradan bu şairin özünə. Şair elə deyib ki, Bismillahirrahmanirrahim. Bunu çox gözəl bir xəttinə. Əslində,
Şeirlə bunun yazısında bir fərq görürük. Çünki burada hövsələsi açıqdır, bunu mən yazmam. Amma şeiri yazanda beyindən, ağıldan, duyğudan gələnləri şapartlama yazır ki, şey olmasın. Görək nədir? Elhamdülillahi Rabbil alemin və səlatu və səlamu alə Muhammed və alihi və əshabihi əcməin. Şeirə burada bir ad qoyub. Dər təvhid İzzəd-i Subhanehu və Teala. Bunu göstərir ki, bir nəfər bunu yazıbdır. Bəlkə də özü yazıb. Əlbəttə bu bölüm, yəni birinci səhifə bir şeirdən ibarətdir. Amma bu şeir 2 bölümə bölünür. Əslində 3 bölümə bölünür. Bir başda Bismillah və onun altında yazılandır və o Dər Təvhid İzzət Subhanehu və Teala bir şeir. Aşağıda o şeirin davamı ərəbcə və şeir xətt bu 3 dənə də dəyişir. Yəni 3 dənə xətti burada ya 3 dənə əl yazını burada təşxis verə bilirik. Hətta mümkündür Bismillahirrahmanirrahim və o ərəbcə üstə yazdığı şeirin birinci bölümü ilə ki 7 misrədir, 7 beytidir, onlarla bir olsun. Amma ikinci bölümü ərəbcə başlayır və aşağısında 3 dənə ayrı şey vardı, beyt vardı. Onlarda şeir değişir və gedir bu birisi səhifədə kamilən demək olar ki, değişir. Amma o qədər değişmir. İndi diqqət edirəm, görürəm ki, təqribən kəlmələr eyni yazılır, bəzi yerdə biraz fərqli yazılır. Ehtimalən bu adamda bizət var, yəni şeyi yoxdur. Kefinə bağlıdır. Bir dənə hərfi yaxçı çəkə bilir, bəzən də onun hövsələsi gəlmir, elə şolatlayır gedir. Allah adını edəlüm əvvəl ibtida, andən oldu ibtidavu intiha. Əvvəlün əvvəli oldur bicüman, axərin axəri oldur cavidan. Cümlə aləm yox ikən o var idi. Şöyle əskiksiz ғəni cəbbar idi. Küllü şeyin halikündən sonra həm. Küllü şeyin bir ayədir bu. Qur'andan bir ayənin bir parçasıdır. Küllü şeyin halikündən sonra həm qalmaya illa vəchehu biç. Qur'anın ayəsin burada ikinci bölümünü gətirib bura. Ayənin birazını orada yazıb, birazını burada. Küllü şeyin halikün illa vəchehudur ayə. Amma onu belə deyir ki, Kulli şeyin halikindən sonra həm qalmaya illa vəçəhu bi keyfu kəm. O zamanda ki hənuz yox idi zaman, o zamanda ki zaman yox idi. Fəlsəfədə bu sözü qəbul eləmirlər. Deyirlər ki, zamanla zamansızlığı demək olmaz. Demək olmaz ki, bir zaman var idi ki, zaman yox idi. O zaman var idi ki, orada zaman yox idi. O zamanda zaman var imiş ki, o zaman niyə yox imiş orada? Zaman olduğu zamanda necə ola bilər ki, zaman olmasın? Bu fəlsəfi baxışdan düz söz deyil. Amma şair və bizlər bunu işlədirik. Məsələn, deyirik ki, biri var idi, biri yox idi. Əlbəttə, orada Allahdan sonra heç kəs yox idi. O calibdir, o çox gözəldir. O bundan çox yaxşıdır. O zamanda ki, hənuz yoxdur zaman, bi zaman ol bi məkan var idi həman. Hər du aləm ol ədəmdə qərq idi. Hər du aləm o qədəmdə qərq idi. Elə bir deyək ki, qaranlıqda heç zət görünmürdü. Doğru sözdür. Bu da onu deyir ki, hər du aləm o ədəmdə qərq idi. Həm ədəm ol əsli dəmdə qərq idi. Ədəm özü də yox idi. Yəni ədəmlik də yox idi. Biz ədəm deyəndə bir dənə yoxluq hiss edirik. Amma bu yoxluq bir boşluq kimi bir şeydir. Yəni əvvəlcə bir şey ola ki, yox idi. O bu yoxluq varlığın qarşısında gəlir. Var olan surətdə bir şey deyə bilirik yoxdur. Məsələn, biz deyirik ki, Həsənin maşını yoxdur. Əvvəl deyirik maşın yəni var işidir. Həsənin yoxdur. Bunun bir varlığı var. Ədəmdə belə bir şey yoxdur. Ədəm yəni deyirik ki, məsələn, yoxdur da. Yəni biz nə mənə deyək ki, məsələn, vardır. Ərz eləyim ki, mənə bir şey gəldi, ona bir baxmalıyam. Bəlkə önəm olsa qalsın.
Hər du aləm ol ədəmdə qərqidi, həm ədəm o əsl dəmdə qərqidi. Vardı ol padişahi biniyaz, qəndisانه naz varidi, nə naz varidi, nə niyaz. Bu beyt mənə deyir ki, mən bu kitabı qabaqdan görmüşəm. Bu əlbəttə buracan, yəni buracan bunları ki oxudum, mənə belə gəlir ki, bunu oxumuşam. Bunlar mənə biraz tanış gəldi. Kəndüz zina, kəndüzi, kəndüzina, kəndüzi naz eylədi. Bəli, bu görmüşəm bunu. Kəndüzina, kəndisinə, kəndüzina, kəndüzi naz eylədi. Kəndisi özü, özü özünə naz eylədi. Kəndüzina, kəndüzi naz eylədi. Kaf nun ürdü, bir saz eylədi. Bu şeiri qətlən oxumuşam. İnnəmə əmruhu izə əradə şeyən ən yəqulə ləhu kun fəyəkun. Bir dənə Quran ayəsini burada gətirdi. Hər hərfində səsin kəlmələrin üstündə qoydu. Kaf nunidən qopdu nəğəmat-ı usul. Kim eşitdi ol ani ilk oldu ol. Hər kəs onu əvvəl eşitdi, o dünyaya gəldi. Kim eşitdi ol ani ilk oldu ol. Adı aqildir məruf ol qulun. Ehtimalən burası mənə şey gəldi. Bu beyt yadıma gəlmədi. Adı aqildir məruf ol qulun. Qamı quldən ilk gəlibdir ol bulun. San ol eşitdi saldı baş. Sanı ol eşitdi saldı baş. Fi verib kafnunə oldu baş. Fi verib kafnunə oldu baş. Fi yəkun. Fi verib kafnunə. Fi sözü də fəyəkun. Fi kəzi olurdu. Deyir o kona kün səsinə o iki hərfi fi izafi elədi. Oldu, baş oldu o. Onun ardınca eşitdi nəfsi kül. Başı əvvəl düzəldibdi. Onun ardınca eşitdi nəfsi kül. Ol eşitdi eşikdə ol dəxi həm oldu qul. Ol işində olacaqdır. Ol işində qı deyil, nun oxunacaq. Ol işində ol dəxi həm oldu qul. Əqli kül ol ona baş xoş eylədi. Əqli kül ol ona baş xoş eylədi. Nəfsi kül qətlənmədi, coş eylədi. Nəfsi kül qətlənmədi, qatlanmadı, yəni tab gətirmədi, qəbul eləmədi, etiraz elədi. Nəfsi kül qətlənmədi, cuş eylədi. Nəfsi kül dürdü, yo çərx ürdü səma. Nəfsi kül dürdü, durmaq. Və nəfsi kül dürdü, yo çərx ürdü səma. Sima, burada səma oynamaqdır ki, dərvişlər oynurlar. O rəqsin bir adı səmadır. Cuşə gəldi yeru gök turdi səma. Burada səma sinlə yazılır. Orada satla, burada sinlə. Burada bununla belə göy anlamında da, amma eyninən də yazılıbdır. Yəni bəlkə qələt imla idi, bəlkə də mən bu kəlməni bilmirəm. Çərxə girdi, çərxdən gündüz dönər. Çərxə girdi, çərx dün gündüz dönər. Çərx ətində əksdürülür hünər. Bunu indi nə oxuyacaq, onu biraz zora düşəcəyik. Çərx içində əks öskütər verdülü hünər. Baş tapmadım buna məndə. Çərx içində əksdər verdülü hünər. Belə bir şeydir. Olmuram nə mənədir. Oxuya bilmirəm nə mənə olar. Çünki kəlməni bu cür bir yazı oxumamışam. Zehnimdə yoxdur belə bir kəlmə.
Onun üstündə bilmirəm ki, bu nə cür oxunar. Bununla birləşə səsləri də üstündə qoyulubdur. Bax bu əzraq, bax bu əzraq puş sufi çərxinə. Çin bilasən bilmək, çin bilasən kəndi yenmiş çərxinə. Suf ol ondan henüz gerdan durur. Suf ol önden henüz gerdan durur. Yani kim bu çarx sərgerdan durur. Bu kitabı məncə oxumuşuq öncədən. Şülbür öndən qamisi cünbüşdədir. Gör sana kim hər biri bir işdədir. Ərşiger kim önə saf turmuş durar. Ərşi kür kim önə saf turmuş durar. Ol işində eynəyinca baş ürmüş durar. Elə bilə əyinca. Ol işində əyinca baş ürmüş durar. Loh-i Kerim yüzünü tutmuş bəqar. Allah adi yazlu deyib intizar. Allah adı yazlu deyib yazılı. Deyib intizar. Bu intizar biz intizar dedik o əlif o dəstəli zığla yazılmır. Za'la yazılmır. Bu hansı zığla yazılır? İndi bunu necə deyim hansı zığla? Qoyuyorum bunun adı nədir? Zad. Zadla yazılır. Beləsi desəm daha rahat olaram. Bilmirəm nə mənası nədir. Gör qələm necə dönər baş üstünə. Ol səmada xoş kələm dur düstünə. Xoş kələmdir dostuna, dosta. Ol müqərrəblər ki verdir tapuda. Ol müqərrəblər ki verdir tapuda. Cümlə izzət işində qapıda. Cümlə izzət eşigində qapıda. Bu bəzən kaflar nun oxunur, bəzən şey oxunur. Onu şeiri oxumayınca, mənasını anlamayınca onu mən təşxis verə bilmirəm. Ona görə bəzən də heç əsla təşxis verəmirəm. Həm firiştələr turubdur taata. Həm firiştələr turubdur taata. İntizar öndən sana bir saata. Görmədi birlər nəcisi işdədir. Görmədə birlər necəsi işdədir. Necəsi olacaqdır. Görmədə birlər necəsi işdədir. Şayət də neçəsi o mənada. Bəlkə bu da sı ola. Ol səmada hər biri zünbüşdədir. Ol zühər gör necə əl sunmuş işa. Burada zühəl o göydəki cəzənəklərdən biridir. Ol zühər gör necə əl sunmuş işa. Allah əmrindən gəlibdir cünbüşa. Gör nə rəyi tədbir eylər müştəri şündən olur şun ki verər milkləri ya milkləri. Bu şeir çox uzun bir şeymiş zahirən. Burada anun, burada bəli düzdür. Burada görürük ki, gəlir o cəzənəklərin ki tanıyırmışlar, adların bir-bir yazır. Medrexi görküm necə bəşlər bixar. Ol səmada hərəkət eylər qan səcər. Qan saçmaq, səcər.
C yazırıq. Bu türkçədə qədim zamanda ç niyə yazmırmışlar? Çox yerdə yazmayıblar, c yazıblar. Necə ki ç, c, ç yazıblar. P da b yazıblar. Bunu çox görürük. Gör ki, necə geymiş altın ton gün. Ol səmada hərəkət eylər dün gün. Bu kitabı oxumuşuq. Mən bunu bəlkə bir ayrı yazısında, yəni bir ayrı əl yazımı ilə oxumuşuq, amma bu kitabı mən bəzi beytləri kamil zehnimə gəldi və inanmıram ki, bir kitabda bu qədər məsələn fərqli eləyə bilərlər, yəni eləyərlər. Biraz gedək əşğalıqdan görək bu nədir? Ey xudavənda sənin fəzlün dəliyim, sənsən axər həm həlim و həm əlim, həm xəbir و həm bəsir و həm şəkur, həm rəhim و həm kərim و həm غفور. Cümlə sənsən, sən aşkara و nəhan, bی zaman, bی məkan و bی nişan. Nə sənə əql irə bilir, nə fikr ilə. Nə səni dil edə bilir, zikr ilə. Padişahı sən bizə, biz qul sənə. Yoxdun biz, yoxduq biz, sən bizi var etdin, eylədin, var eylədin. Can sən verdin tənə və can tən, can sən verdin tənə və can tənə. Canə tən, üzrəm. Cani sən verdin tənə və canə tən, can tənə candır, canın cana sən. Eşq dövlət, əql danış can kökün. İşlügündə cümlə beyni bəğli qul. İşlügündə cümlə boynu olacaqdır. Cümlə boynu bəğli qul. Cümlə səndəndir, səndəndir. Cümlə səndəndir bizim sərmayəmiz, zat içində nəqd-ü gənc-i mayümüz. Vəzn xud biz bir avuç topraq idik. Vəzn xud biz bir avuç topraq idik. Topraq olmadan külli yox idik. Nə ola bizdavu, nə layiq sana. Gəlmədi bir layiq iş əldən sənə. Cümlə vərlik həb sənindir ya cəlil. Əvvəli axir həm sənə, sənsən dəlil. Sənə layiq qan əqli anlayısı, ya qulaq qan sözün dinlayısı. Qan layiq gözünlə səni böylüya. Qan layiq göz ki, ya gözün ki, göz ki. Qan layiq göz ki, səni boylaya. Qanı ari dilin sani söyləya. Görürük ki, burada Allahın haqqında hələ davam edir bu şeirlər. Mən bir neçə səhifədə gedirəm yuxarı. Burada bir şeirə rast gəlirik ki, çox ərəbcə işlənibdir. Türkçü bir beyt ərəbcə, bir beyt türkçə, bir-birinin içində. Oradan Adəm əvvəl nüsxəyi göstərdi haqq. Adəmə əvvəl nüsxəyi göstərdi haqq. Dəstur oldu kim alə ondan səbəq. Qoluhu təala və əlləmə Adəmə əsmaə külləhə. Qoluhu təala fəətəbiru ya ulul əbsar. Hər kim ol nəqşi bəqub oqumədi. Sirri heyvan gərçə Adəmdür adı. Sirri heyvan gərçə Adəmdür adı. Qoluhu təala ulaikə kəl
en'am belhum azellun min sebil. Tüm bu nəqşi bizə göstərdi dürüst, kendisi verdiği sebep ogudi cüst. Qavluhu Teala ve la yuhitune bi şeyin min ilmihi. Canım kim an doydu necə dürədük. İlla kim canım çok şükür kılsa gerek. Pes bize vacip durur şükrü sena, kendi yüz bin kez cenavü hem tena. Kavluhum Teala i'lemu ali Davud. Şükren ve qalilun min ibadiş şükur. Görürük ki, belə bir şeirlə davam edir. Çox şeiri haləti məncə gəlmir. Bəlkə o üstün bir halət qafiyələr zadlar verir, amma o düşüncəsin istir bizə Allahın haqqında, yaradışının haqqında desin. Bəlkə də bu bir dərslik də ola bilərmiş ki, insanlar rahatca bunu hifz eləsinlər. Hala bu şey davam edir. Yəni o neçə səhifə buracan vurmuşam gedibdi. Hala o şeirlər davam edir. Bunların hərəsi 2 səhifədir gedir. Yəni buracan 18 səhifə getmişik. Deyək ki, bunun yəni 36, 40, indi bu 40 olur əslində. 40 səhifəyə buracan baxmışıq. Hala davam edirik. Aynı şeir Allah'ın hakkında ehtimalen devam edilir. Burada ehtimalen kurtardı. Görün burada bir şeyler özünün hakkında yazıp ya yok. Tamam, buradan okuyaq ki, özünün hakkında bir şey deyir. Yox, nağıla geçibdi. Hardan geçibdi bu nağıla? داستان هشتم از باب اول حکایت آن عرب که احرام والله علی الناس حج البیتی برمیان. Bunu kırmızı ile yazıp Farsçadır zahiren bu şiir. Can beste Kabe mi reft و راه به کنار دریا افتاد و سرد اشر کرد و آتش زنه داشت. Böyle bir şiir yazıbdı. Ben bunu okuyabilmem ve tezerru همدردی خود پیش عرض داشته از آتش سنج واجب خدا cezatəş oxuya bilmədim. Zahirən nağıla girib bir yerdə, amma hardan girib nağıla? Dastan həftəm nağıllar deyir burada. Dastan şişum, qeydirəm dalıya, yavaş-yavaş dastan pəncum, dastan çaharrum, qalən nəbi, bunlar da داستان سوم از باب حکایت نماز پنجگانه. Sevum qeydirəm dalıya gəldik geniş kitabın əvvəllərinə tərəf. داستان دوم از باب اول حکایت استنباط از این که قوله تعالی ما خلقکم ولا بعثکم الا كنفس واحد الآية. Bu ikili birinci dastanıdır. Gəlsək tapsaq. Dastan əvvəl. Yəni 13-cü səhifədə dastan başlayıb. Bundan öncə kitabın haqqında bir şeylər deyəcəkdi ehtimalən. Oradan ki biz oxumadıq demək olar şeirləri. Oradan əslində başlayıbdı bu o ərəbcə və farscalardan sonra, yəni ərəbcə və türkcədən sonra gəlib belə bir şeyə. Kim ol gətirdi, kim bəsa, çeşməyi, kim ol iqtida, kim kəsa, çeşməyi, kim ol aqıtti, kim kəsa, ol xuni, kim haqq dişadi, duşardi, kim
درا یا ورا. ol can kim hakkı bezadi kim yara. O can kim hak bezadi yani bezadi kim yara. Ol qapı kim haqqdan açılmış əvvələ ola. Ol qapı kim haqqdan açılmış ola. Ol gərək kim ta əbəd baqi qala. Ol kim səna ya o kim səna ya ki haqqı banım dedi. O kim səna ki haqq banım mənəm. Haqqı banım dedi. Lacerəm cənlər dəya zıldı adi. Cənlər dəya yazıldı adi. Ol axır dövləti qayım durur. İşidün ol dövlət əhli kim durur. Müstəfadır, müstəfadır, müstəfa, müstəbadır, müstəbadır, müstəba. Eylə kim səvdi cələb ol Əhmədi. Həm rəsulüm, həm həbibimdir dedi. Həm dedi gərsən dəcülmüşsən əyan. Həm dedi gərsən dəcülmüşsən əyan. Yarədur unuldum kövnu məkan. Yarədur okuldum, anıldum kövnu məkan. Ehtimalən yaradılmazdım beləsi istir yazsın. Ehtimalən bilmirəm. Yəni oxuya bilmirəm. Yaradurraküdüm kövnu məkan. Cümlə sanın dostluğun cün eylədim. Cümlə sanın dostluğun cün eylədim. Sənin adınla belə yazdım adım. Burada Cenab-ı bir ayə yazıbdır. Xeyrən əzzəllah Teala lulak ləma xələqtu illa əl-əflac. Ləma xələqtul əflac. Pəs bilin kim gəlmədi həmkəlmiya. Müstəfa beyni kimsə dünyaya. Müstəfa beyki kimsənə dünyaya. Nə dəxi Qur'an gibi xun kalsar. Nə dəxi Qur'an gibi xun kalisar. Yeməyənlər bəllü məhrum qalsar. Ey tələb sən ruz qıl qullərina. Ey tələb sən ruzi qıl qullərina. Ol ziba xuni bu yoksullarına. Gər necə kim dil əraməz bu səza. Gər necə kim dil əraməz bu söza. Qamusilə fərz-i vacibdir biza. Müstəfanın dörd yarın yar eyləmək. Onu kəlməkülmüz şad eyləmək. Onu kəlməkülmüz anınla gönlümüz şad eyləmək. Burada kəlmə qələt olubdur, təzəşdən biraz qalin yazıblar. Kim bülər toğru bütün yol verdilər. Kim bülər toğru bütün yol verdilər. Məqsuda və həm murada ərdilər. Bunları açmaq güllər seyqəli. Bunları anmaq olacaqdır. Bunları anmaq gönüller seyqəli. Ol Əbu Bəkri, Ömər, Osman, Əli. Diləməzdən
adləri əksilməsin. Diləməzdən adləri dilimizdən, yəni dilimizdən adları əskilməsin. Gönlümüzdən dədləri kəsilməsin, ehtimalən olacaqdır. Kasılməsin. Həm bulərdən xoşnud olsun şahımız, rəhmət icra tutsun ol Allahımız. Kim bulardır qavmunun yüzü suyu. Kim bulardır qavmunun yüzü suyu, bunlara verdi tələb gögül xuyu. Bunların yüzü suyu üçün ey Kərim. Bunların yüzü suyu üçün ey Kərim, aşıqa sən rəhmət eylə ya Rəhim. Bunlarınla belə qopmaq ruz qıl. Bunlarınla belə qopmaq qomaq oxutmalı olacaqdır. Nöqtə qoyubdur, amma qopmaq oxunur. Qopmaq ruz qıl. Yarın da cümləmüzə ey Cəlil. Dastan əvvəl. Mən dedim, burada bir şey yazır, amma özünə görə bir şey yazmadı. در ستایش علی ابن ابی طالب، در ستایش عثمان ابن ابی عفان رضی الله عنه، در ستایش عمر ابن خطاب، در ستایش ابی بکر رضی الله عنه. قوله تعالی فقتلوا المشرکین کافة الآیه. Burada bir şey gördüm bunu. Tamam. Mən fikirəm bu kitabı öncədən görmüşəm, amma hər halda buradan 20-ci səhifəyə gəldik və gedək görək kiçik şeirləri tapsaq, onlardan bir-ikini oxuyaq. Bu uzun şeirdir bir-birinin. Dastan-ı Dəham. Burada bir gözəl bir şey gördüm. Bu kitabın Teruxçu tarixi az zamandayız. 872 Hicridə yazılıbdır. Bu şeir. Gedək bunu hesablayaq əvvəl. Çünki burada bir şey gördüm, onu istəyirəm. 1447-ci ildə yaşırıq. Bundan çıxsaq 872, 872. 575 il öncə bu kitab yazılmış görünür. ...575 il önce bu kitap yazılmış görünür. Yani bu kitapta en önemli. Şimdi burada 575 il önce bazı şeyleri, burada faktlardan danışır ihtimalen. Bunu ben burada gördüm. Eşit ey məni sövən görünə diram deyərəm. Eşit ey məni soran. Eşit ey məni sörən görünə diram. Bir qulaq ardünlə gör nə edərəm. Bir qulaq ördünlə gör nə eydərəm. Gör cəlabın, qudrətin, gör məxluqi. Gör bu məxluq necə istər xaliqi. Famisi gör, bilmirəm nə deməkdir. Bəncə gedər bir yana. Hallər halinca yönən tutmuş ana. Yönən tutmuş ana.
Gör ki qamü məqsud ol birdən dönər ya dütər. Gör ki qamü məqsud ol birdən dütər. Qamü sinün məqsudi anda bitər. Qamü dil söylədici bir söz durur. Qamü göz biladığı bir göz durur. Yozdurmaq. Qamı aləm sevdici bir nəsnədir. Elə birinin halın bilməz nədir. Anın üçün ternişikdir artıda. Cün biri birinin halini bilməz nida. Yoxsa qam aləmin məqsudi bir. Yoxsa qam aləmin məqsudi bir. Gəlmişük, gəlda cenunun məbudi bir. Gəlmişük, gəlda cünun ehtimalen məbudi bir. Bu səza bir xoş məsəl gəlmiş durur. Bu söza bir xoş məsəl gəlmiş durur. Bir qulaq ör dinlə nə olmuş durur. Ruzgar icra məgər kim bir yola. Dörd kişi yoldaş olub getdi belə. Bilə yəni, bilə. Dörd kişi yoldaş olub getdi belə. Bir ərəbdi, bir əcəm, bir türk əri. Əri ərməni olacaq ehtimalən burada. Bir ərəbdi, bir əcəm, bir türk əri. Ermeniydi ol biri yoldaşları. 3 Müslüman, bir Ermeni. Bu bölgede yaşır da, yani bizim bölgede yaşır. Əksüzün cün belə yoldaş oldular. Əksüzün yəni əksizsiz, yəni bunlar hamısı birlikdə. Əksüzün cün belə yoldaş oldular. Dördü bir yerdə bir akça büldülər. Bir akça bir pul, bir miktar pul tapdılar. Aldılar o akçayı, akça yola getdilər. Yola ehtimalən yuva getdilər, yola getdilər ehtimalən. Ya da bilmirəm nə deməkdir. Aldılar o akçayı, aldılar o akçayı getdilər. Bir eşit kim varıb anda netdilər, nə etdilər. Vardı anda məgər bir şəhər ulu. Vardı anda məgər bir şəhər ulu. Şəhər içində dürlü nemətlər tolu. Erdi bunlar şəhər içində qondular. Erdi bunlar, getdilər, yetişdilər. Erdi bunlar şəhər içində qondular. Yavlaq armışları dinləndülər. Yolaq ehtimalən. Yolaq armışları almışlardı. Yolaq ürmüşlardı, dinləndülər. Bir saatdə nəfəs işdə eylədi. Bir saatdə nəfs işdə eylədi. Qarnı açdı, hər birinin söylədi. Qarnı açdı, qarnı. Qarnı açdı, hər birinin söylədi. Bir-birinə dedi, ol akça qəni. Ya Türk yema na Türk yema navu na vera ölüm ani ver alum ani na Türk yema navu na vera
naviralum ani. Ehtimalen yab kimi. Aktayı orta pirana tuttular. Aktayı orta yerana türdüler. Her birinin gönlü bir nesne diler. Dil ayrıq elə dilək biridir. Dil ayrıq elə dilək biridir. Bir iştikim her biri nadir idi. Bir iştikim her biri nadir idi. Elin ağaz etdi dilinca o Ərəb. Ya ilk ağaz etdi dilinca ol Ərəb. Qale ya ashabına hatul ənəb. Dedi ki, ey yoldaşlar getirin üzüm alaq. Ənəb, hatu ənəb. Birisi pirisi, yazı p. Persi, ehtimalen Persi o Əcəmç demişti, Pers onu deyir. Persi eydür, biya engur xərim. Persi eydür, biya engur xərim. Xoş به هم بنشسته آن را میخریم. میخوریم همان. Ermeni eyder, Ermeni dili ben bilmirəm, burada yazıbdı amma. Ermeni eydür, siz çağaq gözüm. Ti xazu zırnis is ələk xəzim. Nə deməkdir bilmədim. Bu da erməninin sözüdür, amma yazıbdır. Erməni belə bir cümləsi həttəmən erməni dili bilənlər bunu oxuya bilər. Türkəmən eydir özüm alıq yiyalım. Türkəmən eydir üzüm alun yiyalım. Bu aşıq kalacaları quylarım. Bu uşaq kalacaları quylarım. Bir-birinin ne dediği gün bilmedi. Ol dediği gün işidip ol almadı. Savaş olduğu cümle uru tördiler. Savaş olduğu cümle urutördüler. Yumruğuyla birbirini ürdüler. Xalq eşitdi bunların qoğasını, gəldiler kim görələr nolasını, nə olub, nolasını, nə olubdu onu. Etdilər hay nadürür əhvalünüz. Etdilər hay nadürür nədir? Nadürür əhvalünüz. Nə ərişir sizi, nədir halünüz? Nə ürüşürsünüz, nəyə məşğulsunuz, nə ürüşürsünüz siz, nədir halünüz? Yenə bunlar dilən söylədi. Yenə bunlar dilli dilin söyledi. Yenə bunlar dilin söyledi. Hallülər halün xəlqə məlum eylədi. Xəlq eşitdi bunların dillərini, lakin anlamadilər hallarını. Vardı ortada bir kişi kim ol, bilmiş idi cümlə xəlqi küglünə yol. Bulmuş idi cümlə xəlqin göylünə yol. Görürsünüz, burada dil yol oldu. Cümlə xəlqin ürəyinə gedən yol dildir. Çox gözəl məsələlərlə o qədim şeyləri anlatır. Düzdür, üzümlə danışır, amma siz burada dilin gücün və dilin hüviyyət yaratmağın, kimlik yaratmağın, fərqlilik yaratmağın çox qolayca burada görürük və anlarıq. Dürlü dili vermişdi haqq ana. Məlum idi cümlə iş mütləq ana. Ol o kişi yani. Ol buların dilini bildi ayan, her bir yütün
dilini bəlli bəyan. Hər birinin dilini bəlli bəyan. Gəldi alır etdi hey ürşkümüz. Nə deməkdir bilmədim. Gəldi aluru iləru. Gəldi ilaru etdi hey ürüşmügüz. Səbr edin bir gözə dəşmügüz. Gözəş dəşmügüz. Bunu demək. Gözə düşmügüz. Bana verin akçayı kim? Ben sizi hoşnut edip atarım natürüm arzunuzu. Katurəm arzunuzu. Gətirim ehtimalen. Hoşnut edip gətirim yani katurüm arzunuzu. Akçayı aldı yo verdi bəxciya. Verdi üzüm aldı ol bir akçıya. Çün gətirdi ilər üzümü koydu ölər. Çün gətirdi iləri üzümü koydu ölər. Qamusunun dərdinə oldu dərü. Biraz hər halda beləsi oxunur. Çox gözəl dastandır və bunu biz şeydə eşitmişdik. Mevlana'nın hikayələrindən eşitmişdik bunu. Burada da onu yazıbdı. Çox da gözəl yazıbdı. Mən Mevlana'dan yəni farsçasında da ləzzət aparmışdım, amma bunda daha çox ləzzət aparıram. Biraz dili mənə türküm zəif olduğu üçün, bir də bu şeir dilidir. Biraz da xətti, biraz dedim özünə görə çox özəl bir xətti. Ona görə bundan biraz şey oldum yəni. Zora düşdüm. Amma vaqiət budur ki, oxuduqca, anladıqca ləzzət aparırdım içindən bu kitabın. Gedək bu kitabın 100-ci səhifəsindən bir şeir oxuyaq. Burada başlayır qovluhu Teala fəətəbru ya ulul əbsar. Yəni hər bir nəsnə kim göz görə, bu gönül andan gərək məni dəra. Dərmək, dəra, dərmək, dərə gərək. Hər bir nəsnə kim göz görə, bu gönül andan gərək məni dəra. Tanla bu adəmi kəndüzini göz görə. Tanla bu adəmi kəndüzini göz görə. Nətəkim göz gördügüdür yüzünü. Ehtimalən belə bir şey oxuya bilmədim. Ta belə bu adəmi gündüzünü göz görə, kəndüzünü kəndisin. Ta belə bu adəmi kəndüzünü göz görə, nətəkim göz gördügüdürür yüzünü. Göz gördügüdür yüzünü. İndi bir gəl sırrına gir bu sözün. İndi bir gəl sırrına gir bu sözün. Könlünü dir kəndüzünə aç gözün. Anlağıl kim dünyada ibrət nədir? Dinlə indi kim hikayət nitədir. Bir kitabıdır bu cahan ibrət tolu, kim oqursa ani oldur bəxtülü. Şeir burada mən dedim ki qurtarır, amma bu 4 beytidən sonra bir beyti aşağıda yazıbdır, dastanındır. Bu dastan devam edir, bir hikayətdir deyir.
və kəsmir duasını. Yəni şeirlər mən deyirdim ki, bunlar məsələn bir dənə beyt idi, bir dənə şeirdir, 5 beytdən ibarət, 4 beytin bir-birinin altına yazıbdı. Sonra bir beyti misrələrin iki dənə misrəyin bir-birinin altında yazıbdı ki, yəni qutardı. Amma görürəm ki, yox, elə deyil. Ol indi ol kitabidən bir səbəq. Oğu yəni. Oğu indi ol kitabidən bir səbəq. Gönlünü cəm eylə bir qəndilə bəq. Gör müəlləq necə asınmışlar anı, ya asmışlar anı. Gör müəlləq necə asmışlar anı. Yəni yerə deyir ki, bunu göydə necə saxlandı. Anı bilməkdən bilasan sən səni. 7 nəsnə qəndili qaim tutar. Cəm içində cismini daim tutar. Bu 7 nəsnə ki bir yerdə yelə bir yerdə ilə qəndil adi ilə gəlir bünlər dilə. 6'sı ol bir silah dürdüdür. Demene 6'sı ol biri silah dürdüdür. Ayrığı göz gibidir ol göz nuri. Birisi üçün 6'sı verliktedir, varlıkta. Zira kim anunla yerliktedir. Tamam, devam edir bu cürsə hər 4 beyt, yəni 5 misrə bir dənə tikə ayırıbdır. Bunu biləsi nağıldır. Mən deyirdim bunların hərəsi bir. Və bu çox cəlib Mevlana'nın şeiri kimi bir şeydir. Yəni məsnəvidir əslində bu. Bir məsnəvidir və müxtəlif nağılları türkcə açıb bunun içində gətiribdir. Məncə çox önəmlidir bunu. Yəni biraz bunun xəttinə adam şey eləsə, adət eləsə, oxuya bilsə, rahatlaşsa bunu oxumaqda. Burada bir kitab gördüm. Görün burada nə deyir? Qavluhu Teala huvellezî xalaqakum ma fil ardı cemiyan. Hər kim versə cəhanda ad var. Ad içində gizli bir dad var. Verdi qiymət istənə ardi hesab. Düzlük eylər anun ilə şeyx-u şab. Ol hesabın əslin on əzraqdır. Əsl andur yəzbin olursa adi. Əsli andur 100.000 olursa adi. Dinlə indi necədir sən ol onu adi. Kim sənə yüz göstərə məni yönü. Bir sinsən 10 kez 10 olar. Bir sənəsən saysan ehtimalən. Bir sənsən saysan ehtimalən saysan 10 kez 10 olar. Bir saysan 10 kez 10 dana 1 10 olar. Bir saysan 10 kez 10 olar. 100 olar ol 10 üçün 10 kez olan 10 olar. 100 olar ol 10 üçün 10 kez 10 olar. Olur. 100 kez 100 kez saysan 10 kez aldığın çünkü bir yüz 10 yüz aldı toldu 1000. 10 dana yüzde iler 10 dana yüzde iler 1000. 10.000 oldu 80 10 kere o 1000. 10.000 oldu 80 saysan ihtimalen. Saysan 10 kez ol 1000. 100.000 olar
saysan 10 kəz 10.000. 100 bini 100 kəz sayaməz kimsənə. 100 bini 100 kəz. 100 dana olar 100 min 100 kəz saysan olar 10 milyon. Əgər fərq eləmirsəm 100 min 100 kəz 10 milyon olar. Mən belə düşünürəm. 100 min bir də 100 10 milyon olar. 100 bini 100 kəz sayaməz kimsənə, qo ani səmyinə gör bu gəl ol önə. Bu hesabın əsli birdir 10. Gər günah çıxdıysa boy qəd 10. Biraz oxumağında zor çəkirəm. İstəyirəm buradakı. Onun üçün bu kitabın əsli 10. İndi bu kitabın əsli, bu kitabdan danışır. Onun üçün bu kitabın əsli 10. Eylədik babın verdik fəslin 10. Eylədik babın vurduq fəslin 10. 10 bab 10 fəsl. Dinmə bir babında 10 dəstan tamam. Denmə ehtimalən bir babında 10 dəstan tamam. Gəldi anda hər məqim و hər məqam. Ehtimalən burada deyir ki, dəgmə bir babında 10 dəstan tamam. Gəldi anda hər məqim و hər məqam. 10 kəz 10 dastan gəlibdir nəzmilə. Yəni 100 dana dastan. Şərh təqriri bəyan qıldın qələm ya da qələ. Bu kitabın kim oqursa qamisin, sin ya heç kimsə anun namisin. Saymaya saymamaq. Saymaya satınan. Saymaya heç kimsə anun namisin. Kim əməl eylərsə ol rəhmət bulə, ahirətdə, dünyada rəğbət bulə. Kim alırsa bu kitabı yad yenə, İra cümlə məninin bünyadinə. İra cümlə məninin bünyadinə. Gerçekten söylendi bende Türk dili. Gerçi söylendi bunda Türk dili, elə məlum oldu məni mənzili. Cün bəlasın, cün bulasın cümlə yol mənzillərdən ya mənzillərdən belə bir şey. Bir mi gəlsən tərki tacun dillərdən. Qamu dildə o ardi zəbt usul. Qamu dildə o ardi zəbt usul. Bunlara düşmüş idi cümlə uqul. Türk dəxi bilmaz idi bu dilləri, anca yolu olu mənzilləri. Türk dilinə kimsənə baxmaz idi. Türklər ra hərgiz gönül axmaz idi. Bu kitab onun üçün gəldi dilə, kim bu əhli dəxi məni bilə. Türk dilində yəni məni bulələr. Türk dilində yəni məni bulələr. Türk tacik bilə yoldaş olələr. Türk tacik bilə yoldaş olələr. Dul içində biz birini yermiyaq. Bilmirəm, dövəl ehtimalən dövlət məsələn anlamda. Dul içində bir-birini yermiyaq. Dilə baxıb məni xor görmiyaq. Gerçi gönüldür ərən ol mənzilə. Gerçi gönüldür dörəndir.
Cöcüldür eren an ol mənzilə, ol cöcüldə əqlənən gəlməz dilə. Qamusu ilə dil dəxi həm işdədir. İlmasa idi ra ilmasa idir, üçdür, üçdədir. Haliya toğru xəbər edir bu dil. Haliya toğur xəbər edər bu dil. Gerçəkəm ərmən, ana bu qalu qil. Gerçəkəm ərməz, gerçəkim ərməz, ana bu qalu qil. Qamu dilda məni verdir bilənə. Qamu dilda məni vardır. Bilənə, qamu yolda haqq bulundi bulənə. Hər nəfəsdən yol açıqdır Tanrıya. Kim ki bildiysə ani birya. Qamu dilda verdürür məni sözü. Görənə gizli degül məni yüzü. Məni əhli mənəvinin qədrin bilir. Qəndi kim bilsə ana rəğbət qılır. Çün əcayib çox qəraib nəsnələr söylənir dildə nələr verdür nələr. Mənisiz bir dil haqqında burada öncə də bir neçə səhifə oxuduq dil haqqında. Burada da dil haqqında çox ciddi sözlər söylenir ki, biz hala bunları məsələn düşünməmişik. Yəni hətta Güney Azərbaycanın dilçiləri belə bu qədər bunun dərinliyinə getməyiblər. Mən biraz bunu zorla oxuyuram, ona görə çox da bunun dərinliyinə yenəmirəm, amma vaqəən sözləri biraz da şeydir, yəni öncədən bunların üstündə düşündüyüm üçün ən azından bir neçə il düşündüyüm yerlərdə onu anlaya bilirəm nə deyir. Çox əcayib, çox qəraib nəsnələr söylənilür dildə, dildanlar verdir nələr, vardır nələr. Dildə nələr vardır nələr, verdir nələr. Mənisiz biz dilin sinməz əyan. Mənisiz bir dilin dilək sönməz əyan. Cümlə dillər anı söylər bir cüman. Cümlə dildə söylənən ol söz durur. Cümlə gözlərdən görən ol göz durur. Cümlə cənlər sevdici bir nəsnədir. Elə bilməz kimsəna kim ol nədir. Bağlanıbdır hər biri bir surətə. Elə məqsudi oldu gəldi surətə. Ol surətdə nəsnə vardır can görür. Ol surətdə nəsnə vardır can görür. Anın üçün anın üzra can verir. Bu kitabın xətm oldu tamam. Bu kitabın xətmi oldu tamam. Top dolu bu 100 dastan geldi tamam. 730 yılında hicretin, tarihin burada dedi özü. Aşağıda yazmıştı ama biz bunu burada şehrin içinde okumasaydı tapmayacaktı. 730 yılında hicretin sözü erdi xətmina bu fikrətin. 730'da qutarıbdı. Biz burada dedik ki kitap 770. Üzüsəm. Biz burada yazdık ki bu indi biz bir dana yazı tarihi iştibahdır. Bu nüsxə tarixi olacaqdır. Mən onu eləyim. Nüsxə tarixi yazı olmasın. Nüsxə tarixi 872 idi. Amma bu dedişi nə dedi? Dedi yazı tarixi. Bu kitabın yazılısı 100 il getdi qabağa. 150 il getdi qabağa. Dedi ki 730 yılında hicretin 730 hicridə sözü ürdü xətminə bu fikrətin. Bu kitabın
Yazma tarixi tamam oldu. Yazı bu tarixdə təkmil oldu. Tamam. Biz indi burada bu kitabın dedik qabaqcan hesabladıq. Bunu təzədən hesablamalıyıq. 1447-ci ildə yaşayırıq. Əgər bundan çıxsaq 730 ili 717 il öncə bu kitab yazılmış. Yəni 717 il öncə bu divan yazılmış. Bu da bunun əslisi. 717 il öncə bu kitab yazılmış. Və biz dedik ki, bu nüsxə. İndi orada görürük ki, kitabın oxuyacağım bunu aşağıda yenə. Deyir ki, kitab qutardı və buna tarix olur. O nüsxəçi, nüsxə yazan. Bu kitab bir nüsxə yazıb bunu. Şair özü yazmayıb. Mən əvvəldə dedim ki, iki dəlil gətirdim ki, bu kitabı yazar şairin özü xəttidir. Amma indi görürük ki, öz xətti deyilmiş. Bunu bir ayrı adam yazmışmış. Məni xud kimsənə xətm etmədi. Bu sözü qəd eyliyübən getmədi. Bil gönca silədi hər bir kişi. Bir bələd künca silədi, künca söylədi hər bir kişi. Ələm atmədi kimsə kəmala bu işi. Əlim ehtimalı, əlim atmədi kimsə kəmala bu işi. Söz içində artıq əksik var isə. Bitirdi versin, bitiri versin ani kim yar isə. Həqiqətində aşığın əksugi çox. Həqiqətində aşığın əksugi çox əksi. Allahın əksugiliylə eylici yox, çox. Allahın əksugiliylə eylici yox, çox. Əksliklərlə Allahın eylici, yəni rabitəsi çoxdur. Bu o cümlə kitablardandır bu şeydəki. Bəlkə bu 700 kitab ki oxumuşuq ya 700-dən biraz da çox. Onların içində bəlkə bu 10 dana kitab oxumuşuq ki 700 ildən çox ömrü var. Bu onlardan biridir ki 717 il öncə bu kitab şeirə çəkilmiş. Qamı xəlqin əksügü anda bitər. Rəhməti ilə qamı ol xoş tutər. Fəzl-i rəhmət ol eşikdə çoxdur. Fəzl-i rəhmət ol işində çox durur. Oldurur ümmidim eyrük bu qədurur. Yox durur ehtimalən. Oldurur ümmidim irək yox durur. Ey xudavəndi, ey xudavəndə sənin fəzlün diləyim ehtimalən. Ey xudavəndə sənin fəzlün diləyim, sən axır həm həkimu həm əlim. Rəhmətünlə yarlığa qullarını, yarlıq rəhmətlik, o yarlıqamaq, yəni mühakimə eləmək, o buna ona deyir, yəni o mühakimə eləməyi deyir, yargılanmaq, yargı. Rəhmətünlə yargıla qullarını, öz rəhmətinlə bizi mühakimə elə. Sən əsər nakəndü yoksullarını, sən əsirga kəndi yoksullarını. Yavaş-yavaş bu şeirlə tanış olmağa çalışırıq. Hər ki dillərsə bu sözü ey Cəlil, şairin adı Cəlildir. Cəlil. Hər ki dilərsə bu sözü ey Cəlil, həm özünə işarədir, həm Allaha. Rəhmətin olsun ana hər dəm dəlil. Təmmətli kitab aşağıda yazmışdı ki,
bunu yazan, yəni o adam ki bu kitabı yazıbdı, yazıb ki Hicrətün Nəbi əleyhissalam səni isna və səb'inə və səmanə mi'ə 872. Bu tarix ki biz də üstə yazmışdıq, bu tarix yazı tarixi deyil, nüsxə tarixidir. Bu əslində bir nüsxədir bir kitabdan. Əcəba biz qabaqçı nüsxə ki oxumuşuq dedik, tanış gəlir bu kitab. O bunun bir ayrı nüsxəsidir, yoxsa bundan öncə yazılıb ya bundan sonra yazılıb. O bir sualdır. Diqqət etməmişik buracan. Burada da o Cəlil adı ki burada demişdi, ehtimalən şairin öz adı ola bilər, amma yazıb ki Musa İbni. Ona görə bunun adı deyil, özünün adı Musadır, Musi İbni. Burada da bu hərflər vardı. Burada da yazıb Xəlil. Biz bu hərflərdən bu Xəlili çıxartmalıyıq, amma nə cür olacaqdı onu biraz axtarıb tapmalıyıq. Görək ki, bu nə cür olacaqdı. Ləhum burada tarix qoymayıbdı, bir də bunu oxumağa ehtiyac yoxdur. Gözəl bir kitabıdır. İnsafən biraz çox zorluq çəkdim bunu oxumaqda. Əl yazısı çox fərqli bir əl yazıdır, amma insafən də gözəl bir sonuc aldıq bu kitabdan. Həm dilimizə görə biraz danışdıq. Əvvələn bunun dil teorisi çox gözəldir. Yəni bu kitab çox dil teorisi üzərində yazılıbdır. Yəni indi olsaydı deyərdilər ki, bunun məsələn dil üzərindən bu kitabda dil haqqında nələr deyir? Dilin fəlsəfəsi haqqında, tarixi haqqında, rolu ya, nəqşi ya, önəmi haqqında nələr deyir? Və çoxlu şeylərdə. Biz çünki kitabı oxumadıq. Çox da bu haqda deyə bilmirəm ki, bu nə haqlarında bu danışıbdır, deyibdir sözləri. Amma çox ciddi dil haqqında kitab əslində dil haqqındadır. Yəni burada oxuduqlarımızda oradan-buradan oxuduq. Bunların hamısı çoxu dil haqqındadır. Dilin əhəmiyyəti haqqında və insan dildən ibarət olduğu haqqında. Oradakı 4 dənə də o erməni, türk, fars və ərəbi qoydu bir yerə. Orada da göstərdi ki, 4 dənə insan 4 dildən ibarətdir. Və əgər dilləri bunlardan alsan, hesad olarlar. Və dilləri bunlara verəndə hərəsi bir ayrı varlıq olur. Ayrı bir görüş olur. Və əgər bir ayrı dili bilməsə, ilgi quranmır. Anlaşa bilmirlər. Savaşa gedə bilir. Əlbəttə, bu o məniyə deyil ki, dili bilənlər, aynı dili danışanlar savaşa getməzlər. Təəssüflə belə deyil. Avropada ya İngilis dünyasında deyək, İngilis dilləri dünyasında, ya Fransa dilli dünyada, ya Fransalılar hər yerə ki bu dili zorla aparıblar, ya Almanca dillərdə, ya Rusca dillərdə, ya hər hansı bir dili desiniz, Ərəbcə dillərdə və Türkcə dillərdə, hətta tarix boyu biz görürük ki, türklər öz içlərində bir-birləri ilə savaşıblar. Güc məsələsi pul məsələsidir. Sərvət məsələsidir. Kimin əlində olacaq, kim idarə eləyəcəkdir bir milləti, ya bir dövləti, ya bir torpaqları. O şeyə bağlı deyil. Yəni, acaba bir dildən olanda bir-biri ilə savaşmaz, belə bir şey yoxdur. Bu da bir məsələdir ki, biz buna diqqət eləməliyik. Məsələn, biz oturup danışanda Səfəvini məhkum edirik. Amma tək Səfəvi savaşmırdı Osmanlı ilə. Osmanlı Türk xaqanları ki, xanları deyək, Türk xanları çalışırdılar. Bir böyük hüquq, hərəsi böyük gücə çevrilsin, bir-birləri ilə savaşırdılar təbiətən. Bunların içində o işi çox diri qaldı, uzun diri qaldı, Osmanlı idi. Ondan sonra, məsələn, əlbəttə ondan öncə şeylər var, Səlcuqlar var, çox uzun qalıblar, ömür eləyiblər və onlardan da öncə Qəznəvilər var və onlardan da öncələr var. Onlardan sonra da var, bu günləri Türkiyə Cumhuriyyəti vardı və Səfəvilərdən sonra ki, Səlcuqların yerinə əslində və şeylərlə savaşmağa gəldilər. Səlcuqlar, Ağqoyunlar, Qərəqoyunlar bunlarla savaşmağa başladılar. Görürük ki, neçə tayfa Tazaşdan iş üstə gələ bilirlər, türklərdən və sonra da görürük ki, təəssüflə
türklər siyasətdən uzaqlaşırlar. Yəni Pəhləvi dövründən bu üzə, hətta Pəhləvi dövründən qabaqdan yavaş-yavaş. Mən bu kitabları oxuyanda bir yerdə gördüm, yazmışdı ki, 4-cü Sultan Məhmud zamanında ya o 3-cü bəlkə ya 4-cü bunların birinin zamanında islahat başlayıbdı və birinci islahatçı görüblər nədir? Çeriləri, yəni ordunu aradan aparıblar. O ordu ki, Osmanlını saxlayırdı və türklərin yurtlarının birliğini qoruyurdu. Onu dəyişdirəndən sonra, Avropa sisteminə salandan sonra biz onlara bənzəməyə başladıq. Onlara bənzəyəndə bizim adamlarımız onlardan təlim aldılar, onların fikrini daşıdılar və bizim içəridə məmləkətimiz dağıldı. Çünki hər bir dil və hər bir görüş o dilə bağlıdır, o millətə bağlıdır və əgər bunu siz bir ayrısına bənzətsəz, gedərsiniz onun yoluna. Biz də o cür olduq, təəssüflə bənzətdik, adına islahat deyərək bənzətdik, əvəzinki texnolojini bənzədək, gedək texnoloji alaq, texnoloji yaradaq, getdik bənzəməyə başladıq. Texnolojini bənzəmədik. Əqildə də hətta bənzəmədik, təhsilatda da bənzəmədik, heysiyyatda bənzəmədik, getdik paltarda bənzədik, ya onların dillərində danışmaqda bənzədik. Onların hər halda çox gözəl kitab idi. Mən bu kitabı düz o kitablardır ki, ayırıram, qoyam bunları. O kitablardandır ki, oxumağı mənim nəzərimə gəlir bizə vacibdir və oxumalıyıq. Adı nə idi bunun? Divani. Bunu buradan götürək, kat eləyək. Qoyaq burada. Bu kitab o kitablardan olsun ki, bunun üstündə oxuyub, hətta tez yazmaq olar dil haqqında. Mən ayrı bir şeylərdən də əlbəttə baxmaq olar, amma mənə indi baxdığım qəziyyə dil məsələsidir. 2 kitab ayırmışdıq. Bu günləri bu kitabda tanışmağa çalışdıq və bu qədər də məncə yetər. Məncə böyük bir kəşf elədik ki, bu kitab 100 neçə il fərq elədi, onu baxaq, bunu bir hesablayaq. İndi dedik ki, ən sonda 717 il oldu. Bundan çıxsaq 700 o neçə il öncə olmuşdu. 570, bundan çıxsaq 575 ili çıxsaq 142 il bu kitabın tarixini apardıq daha əskirək, daha qədimrək oldu. Çox gözəl, Allaha şükür olsun. Sevinirəm ki, belə bir kitabla tanış oldum. İnşallah Allah ömür verirsə, başqa bir gün, başqa bir kitabla, türk dilindən, türk tarixi ilə, türk mirası ilə, türk dil uyğarlığı ilə, yazı uyğarlığında müxtəlif sahələrdə o cümlədən görürsünüz belə bir şeylərlə tanış olaq. Sağ olun, sağ qalın.